Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sosial şəbəkələrdə yayılan video maraq doğurub. Bir az milli azı istinadla bildirir ki, kadrlarda liftdə kameranın olmasından xəbərsiz cütlüyün öpüşməsi əks olunub. Video öpüşənlərin yaşına görə müzakirələrə yol açıb. Kadrlar bir mənalı qarşılanmayıb. Sözü gedən görüntüləri təqdim edirik.